Salam, hər vaxtınız xeyir. Unikal günün əsas xəbərlərini təqdim edir. İran Azərbaycan Partiyası İlham Əliyevin prezidentliyə namizədliyini irəli sürüb. Bu barədə qərar İran Azərbaycan Partiyasının idarə heyətinin bugün keçirilən genişləndirilmiş iclasında qəbul edilib. Daha sonra İran Azərbaycan Partiyasının sədr müavini, mərkəz aparatının rəhbəri Tahir Budaqov və Əli Əhmədov prezidentliyə namizədin səlahiyyəti nümayəndələri təyin edilib. Qeyd edək ki, 7 fevral 2024-cü ildə növbədən kənar prezident seçkiləri keçiriləcək. Prezident İlham Əliyev Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarına ali hərbi və ali xüsusi rütbələrin verilməsi haqqında sərəncam imzalayıb. Sərəncam əsasən bir nəfərə general-leytenant ali hərbi rütbəsi, bir nəfərə general-mayor ali hərbi rütbəsi, iki nəfərə isə daxili xidmət general-mayoru ali xüsusi rütbəsi verilib. General-leytenant ali hərbi rütbəsi alan Etibar İsmailov xüsusi riskli idarəetmə xidmətinin rəisidir. O, bu vəzifəyə 2022-ci ilin avqust ayında təyinat alıb. Daxili xidmət polkovnikləri Akşin Kazımov və Asif Məmmədəliyə isə daxili xidmət general-mayoru ali xüsusi rütbəsi verilib. Akşin Kazımov Dövlət Yanğın Nəzarəti Xidmətinin rəisidir. O, 2023-cü ilin iyun ayından bu vəzifəyə təyin olunub. Asif Məmmədəli isə Dövlət Yanğından Mühafizə Xidmətinin rəisidir. Azərbaycanda bir şagirdi olan məktəbə ildə 64 min manat vəsait xərclənir. Bir məktəb var ki, orada cəmi bir şagird təhsil alır və həmin məktəb üçün ildə 64 min manat vəsait xərclənir. O pul yenə də xərclənəcək. Lakin bu vəsaitə biz daha yaxşı nələrsə edə bilərik. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev deyib. Nazir bildirib ki, Bakının böyük məktəblərinin birində orta hesabla bir şagirdə 600 manat xərclənirsə, hansısa uçqar kənddə bu rəqəm 30 min manatdır. O qeyd edib ki, bu əlavə paylama baxımından ədalətli deyil. 600 manat xərclənən məktəb daha yaxşı nəticə verir. Dövlət vəsaitinin daha düzgün, məqsədyönlü xərclənməsi istiqamətində rasionallaşdırma tədbirlərini davam etdirəcəyi deyə o vurğulayıb. Gələn elektron imtahanlar keçiriləcək. Elektron imtahanların standartlaşdırılması və bu imtahanların rəqəmsal əlçatanlığının artırılması hədəfinə çatmaq üçün 2024-cü ildən etibarən Dövlət İmtahan Mərkəzinin yeni imtahan korpusunda elektron imtahanların keçirilməsi nəzərdə tutulub. Dövlət İmtahan Mərkəzinin direktorlar şurasının sədri Məlikə Abbaszadə Azərbaycan müəllimlərinin 16-cı qurultayında çıxışı zamanı deyib. Azərbaycanda gündə təxminən 59 ailə boşanır. Bu barədə Dövlət Statistika Komitəsi məlumat yayıb. Ədliyyə Nazirliyinin rayon qeydiyyat şöbələri tərəfindən cari ilin yanvar-oktyabr ayları ərzində 44.600 qurultuç nikah və 17.988 boşanma halları qeydə alınıb. Bildirilib ki, ötən ilin cari illə müqayisədə əhalinin hər 1000 nəfərinə nikahların sayı azalaraq 6.2-dən 5.3-ə düşüb. Boşanmaların sayı isə 1.6-dan 2.1-ə qədər artıb.